Rusiya Müdafiə Nazirliyinin rəsmisi general-mayor İqor Konishenkov deyib ki, Rusiya silahlı qüvvələri Anik sistemdən sürətli qanadlı raketləri ilə Odessa'da xarici silahlarla dolu angarları məhv edib. Star, yüksək dəyəklikli Anik raketləri Odessa vilayətindəki hərbi aerodromdakı logistika mərkəzinə zərbələr endirib. Bayraktar TB2 pilotsuz uçuş aparatları, eləcə də Amerika Birləşmiş Ştatları və Avropa ölkələrindən gətirilən raket və sursatların olduğu angarlar məhv edilib. Statın sonu.